Azərbaycanda gənclərin məşğulluğunun təmin olunması əsas fəaliyyət istiqamətlərindən biri kimi əksini tapır. Bu bir faktdır ki, gənclərin səmərəli məşğulluğunun təminatı sahəsində ölkəmizdə dövlət tərəfindən məqsədyönlü tədbirlər həyata keçirilir. Hazırda bu missiya Abşeron rayonunda da öz əksini tapıb. Xırdalan şəhər Heydər Əliyev mərkəzində gənclərin məşğulluğunun təmin olunması mövzusunda maarifləndirici tədbir keçirilib. Layihə rəhbəri Anar Ağayev tərəfindən keçirilən tədbirdə rayon ziyalıları ilə yanaşı Xırdalan şəhər 2 nömrəli tam orta məktəbin şagirdləri də iştirak etdilər. Abşeron rayon təhsil şöbəsinin mətbuat xidmətinin rəhbəri Anar Ağayev toplantıda çıxış edərək bildirdi ki, əhalinin məşğulluq səviyyəsinin yüksəldilməsi və əmək ehtiyatlarından səmərəli istifadə, o cümlədən gənc işçi qüvvəsinin iqtisadi tərəqqi potensialına fəal şəkildə səfərbər olunması hər bir ölkədə sosial-iqtisadi inkişaf üçün vacib şərtlərdən biridir. Məhz buna görə də bugün Abşeron gəncləri arasında bu istiqamətdə maarifləndirici tədbirlərin keçirilməsi olduqca əhəmiyyətlidir. Rayon Ağsaqqallar Şurasının sədri Nadir Ağayev isə tədbirin məqsəd və məramı barədə şagirdlərə məlumat verərək bildirdi ki, gənclərimiz bugün orta məktəbi bitirdikdən sonra müəyyən peşələrə yiyələnirlər. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin ölkənin dayanıqlı iqtisadi inkişafını təmin edən uğurlu islahatlar kursunda da yeni iş yerlərinin açılması və məşğulluq imkanlarının artırılması, gənclərin əmək bazarına çıxışının hər tərəfli dəstəklənməsi mühüm yerlərdən birini tutur. Rayon Gənclər və İdman İdarəsinin rəisi Əskər Əmirəliyev isə bildirdi ki, son illər ölkə rəhbərliyi tərəfindən təsdiq olunmuş dövlət proqramının uğurlu icrası nəticəsində gənclərin təhsil səviyyəsinin və məşğulluğunun artırılması, sosial müdafiəsinin gücləndirilməsi istiqamətində ardıcıl tədbirlər təşkil edilir. Gənclərin səmərəli məşğulluğunun təmin edilməsi, ölkənin dinamik inkişafına uyğun olaraq müasir bilik və bacarıqları yiyələnməsinə şərait yaradılması yönümündə aparılan dövlət siyasəti, gənclərin məşğulluğunun dəstəklənməsi və əmək münasibətlərindən əlavə təminatlara malik olması üçün böyük zəmindir. Digər çıxış edənlər isə vurğuladılar ki, ölkəmizdə gənclərin məşğulluğunun təminatına yönələn proqram və tədbirlərin hazırlanmasında bu sahədə siyasətin təkmilləşdirilməsində müvafiq qurumların fəal iştirakı qarşıdakı dövrlərdə də bu istiqamətdə səylərin atılacağına ümid verir. Çünki dövlət dəstəyi nəticəsində hətta özəl sektorun inkişafı əhalinin, o cümlədən gənclərin məşğulluğunun artırılmasında müsbət təsir edir və gənc işçi qüvvələrini işə götürənlərin tələblərinə uyğun bacarıqları yiyələnməsi üçün aparılan işlər xüsusi önəm kəsb edir. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.